Hər kəs salam. Bu videoda əşyalarınızın saxlanması üçün sizə təklif etdiyimiz anbarlardan danışacağım. Bakı və Gəncə şəhərində müxtəlif həcimli yüklərin saxlanması üçün anbar və depolarımız fəaliyyət göstərir. Burada əşyalarınız ölçüsünə və növünə görə qruplaşdırılır və qablaşdırılır. Beynəlxalq standartlara cavab verən ən son təhlükəsizlik sistemi və təlim keçmiş operatorlarla yükünüz etibarlı əllərdə qalacaq. Məhsulunuzun operativ yerləşməsi və təhlükəsizliyini təmin etmək üçün inventar nəzarət sistemindən istifadə edirik. Buna görə də iki növ anbar xidmətinizdədir. Sahə anbarı və konteyner anbarı. Sahə anbarında siz böyük həcimli, mövsümə görə istifadə olunan əşyaları, lazım olar deyə alınan, lakin evin bir hissəsini tutan əşyaları, ofisdə çox yer tutan vacib əhəmiyyətli sənəd və arxiv materiallarını, davamlı olaraq istifadə olmayan laboratoriya və ofis avadanlıqlarını, tikinti materialları kimi istənilən yükləri saxlaya bilərsiniz. Konteyner anbarında isə maye və kimyəvi maddələrin saxlanılması mümkündür. Anbarımızda yüklər 7-24 mühafizə olunur və havalandırma sistemi ilə təchiz olunduğu üçün tez xarab olan yüklər daha uzun müddətli saxlanıla bilər. Saxlanılan yüklər isə iki tərəfli müqavilə əsasında sığortalanır. Həm fərdi, həm də korporativ əməkdaşlıq üçün anbar xidmətimizdən yararlana bilərsiniz. Sifariş üçün 166 qısa nömrəsinə zəng edin.